Adlar bazası İran və İslam adları ilə zənginləşdirilməlidir və interaktiv sistem valideynlərə İran və İslam adlarını seçməkdə yardım etməlidir. Bunu İran vətəndaşlığının qeydiyyatı idarəsinin rəhbəri Haşim Kargər deyib. O, İran milli kimliyinin inkişaf etdirilməsi üçün əlaqədar qurum və şəxslərə kimlik sahəsində məlumat bazasını İran və İslam mədəniyyətinə aid olan adlarla zənginləşdirməyi tövsiyə edib. Qeyd edək ki, İranda Fars və Ərəb adlarından başqa adlar qeyri-İrani adlar hesab edilir. Azərbaycanlı valideynlər uşaqlarına türk adları seçdiklərinə görə məhrumiyyət və təzyiqlərlə üzləşir. Uşaqlara türk adlarına görə illərlə kimlik verilmir.